Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin biletlərinin həddindən artıq baha olması barədə təəssürat yaranıb, lakin qiymətlər yüksək deyil. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında aviasiya haqqında yeni qanun layihəsinin müzakirəsi zamanı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov bildirib. Bu il azalın 20.000-dən çox bileti 29 avrodan satılıb. Aviasiya sahəsində qiymətlərə yanacağın qiyməti, təyyarələrin alınması və saxlanılması xərcləri eləcə də digər amillər təsir edir. Artıq azal güzəşli qiymətlərlə yanacaq almır, dünya qiymətləri ilə alır. Bu il dövlət büdcəsindən aviaşirkətə vəsait daxil olmayıb, düzdür. Əvvəlki illərdə olub, indi isə azal özü xərclərini qarşılamalıdır. Bundan əlavə təyyarələrin dəyişdirilməsinə start verilib, üstəlik qadr hazırlığı məsələsi də var. Qətiyyən demək istəmirəm ki, qiymət olduğu kimi qalacaq deyə Nazir Mavini vurğulayıb.